Azərbaycan Dillər Universitetinin Xarici Dillərin Tədrisi Metodikası Kafedrasının müdürü, pedagoji elmlər doktoru Professor Gülnar Hüseynzadə vəfat edib. Big Az reporta istinadən xəbər verir ki, Professor bugün 67 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Gülnar Hüseynzadə 13 may 1953-cü ildə Bakı şəhərində ziyalı ailəsindən anadan olub. O, 1960-1970-ci illərdə Bakı şəhərində 23 saylı orta məktəbdə təhsilini başa vurduqdan sonra Mirzə Fətəli Axundov adına Azərbaycan Pedagoji Dillər İnstitutunun Qərbi Avropa Dilləri Fakültəsinin İngilis Dili bölməsinə qəbul olub və 1974-cü ildə oranı fərqlənmə diplomu ilə bitirib. Gülnar Hüseynzadə Azərbaycan Respublikası Təhsil Nazirliyinin Elmi Metodik Şurasının Avropa Dilləri və Ədəbiyyat Bölməsinin Təhsil Problemləri İnstitutunun Pedagogiya və Psixologiya Problemləri üzrə Elmi Şurasının Azərbaycan Dövlət Universitetinin Elmi Şurasının Azərbaycan Dövlət Universitetinin nəzdində Doktoroluq Dissertasiyası Şurasının Azərbaycan Dövlət Universitetinin nəşri olan Elmi Əsərlərin İdarə Heyətinin üzvü olub. Allah rəhmət eləsin.